Rusya Liberal Demokrat Partiyasının keçmiş lideri 2022-ci ildə ölən Vladimir Jirinovskinin 2024-cü il üçün proqnozu yayılıb. Bu barədə Gorodçi nəşri yazıb. Bildirilib ki, Jirinovski Amerika Birləşmiş Ştatlarının 2024-cü ildə mövcudluğuna son qoyacağını proqnozlaşdırmışdı. 2024-cü ildə Amerika Birləşmiş Ştatlarında seçkilər olmayacaq, çünki Amerikanın özü də olmayacaq. Jirinovskinin fikrincə, Amerika Birləşmiş Ştatlarının dağılmasının səbəbi SSR kimi ölkə daxilində millətlər arası münaqişələr olacaq. Nəşr Jirinovskinin sağlığında verdiği ve artık reallaşan prognozlarını da hatırladıb. Xüsusilə 2019-cu ildə Liberal Demokrat Partiyasının keçmiş lideri yaxın şərqdə münaqişə olacağını prognozlaşdırmışdı. Herkes Ukraynanın nə olduğunu unudacaq, çünki İran, Şimali Koreya, Vietnam veya Kosova deyil. Ən dəhşətli hadisələr burada baş verəcək, deyə siyasətçi bildirmişdi.